Bəli, müdafiə tərəfi bu gün vəsadət vermişdi. Həbs qəti imkan tədbirinin öz tutsaqlığı və ya güruh tədbiri ilə dəyişdirilməsi barədə. Bunun zərurətini biz vəsadətdə geniş təsvir eləmişdik və məhkəmədə də bu barədə çıxış edədik. Həm mən, həm Bəhruzda. Prokurorluq o bizim sadaladığımız amillərin heç birini inkar eləmədi və təqzib də eləmədi. Öz arqumentlərini də səslənmədi. Sadəcə bir cümlə ilə dedi ki, təklif edirik ki, təmin olunmasın vəsadə. Və məhkəmə də onların o bir cümləsi ilə nə bizim orada dəqiqələrlə danışdığımız o vəsadətləri, sadaladığımız vəsadətlərlə heç birinə qiymət vermədən, yəni nə üçün onu tədbiri tətbiq eləmək olmaz dediyimiz arqumentlərə bunu açıqlamadan vəsadətin təmin olunmaması barədə qərar qəbul elədi. İndi həmin qərardan apellyasiya şikayəti verdi. İndiyə kimi əsas arqumentlərdən biri o idi ki, Gözəl xanım şahidlərə təsir eləyə bilər, istintaq edir. Bəli, yəni istintaqdan yayına bilər, istintaqa maneçilik göstərə bilər, qaça bilər. Biz bunların hamısına dediyim kimi vəsadətdə geniş təsvir eləmişdir ki, indi hal-hazırda bu amillər yoxdur. Yəni onun istintaqa təsir eləməsi imkanı yoxdur. Çünki artıq istintaq yekunlaşıb, işlərlə tanışılıb gedir, materiallarla tanışılıb gedir, şahidlərə təsir eləmək imkanı yoxdur. Ölkədən qaçmaq imkanı yoxdur, çünki birinci bu özü istəmir, əgər istəsək də heç qayıtmazdı ölkəyə, imkanı var idi. Və həmçinin də ki, onun sənədləri, şəxsiyyət vəsiqəsi, xarici pasportu istintaqda bu sənədlər olmadan heç cürə ölkədən çıxmaq olmaz. Mən digər arqumentlərimizi də sadalamışdım. O dediyim kimi, bir dediyim kimi bu arqumentlərin heç birə araşdırılmadan, onların hər birinə ayrıca-ayrıca qiymət verilmədən vəsadət təmin olunmadan. İş artıq yekunlaşıb, məhkəməyə getmək ərəfəsindədir. Yəni işlə tanış olmuşsunuz? Tam. Digər vəkillər tanış olublar, mən indi gedirəm istintaq idarəsində tanış olmağa.